كراهية العبد لقاء الرب دليل على أن لا خبية بينه وبينه. Bir insanın Rəbbi ilə görüşmək istəməməsinə səbəb, diqqətlə fikir verin, bir insanın Rəbbi ilə görüşmək istəməməsinə səbəb odur ki, özü ilə Rəbbi arasında xəlvətdə əməli yoxdur. Yəni, kimin ki xəlvətdə əməli, gizlin əməli yoxdur, demək, bax, o insanlar Allahla görüşmək istəmir. Yoxsa ki, subhanallah, kimin ki xəlvətdə əməlləri var, heç kimin görmədiyi, heç kimin bilmədiyi əməllər edib, xəlvətdə gizlədib, o insanlar Rəbbi ilə görüşmək arzusundadır ki, o əməllərə görə hesab olunsun, Allah təbarəkə və təala onları izhar etsin.